Salam, hər vaxtınız xeyir olsun dostlar, kanalıma hoş geldiniz. Bugün sizler için çok güzel, yumuşak, şişi yatmayan ve çok tadlı bir biskvit resepti paylaşacağım. Bunun için bize ne lazımdır? 7 adet yumurta, stekan yarım şeker tozu, stekan yarım ve 1 xörek kaşığı əlavə un lazımdır. Gördüğünüz gibi yarım stekan şeker tozu ve yarım stekan un beraber ölçüdədir ve əlavə olarak 1 xörək qaşığı undan istifadə edirəm. Çünkü şeker tozunun miqdarından unun miqdarı her zaman 1 xörək qaşığı artıq olmalıdır. Biskvitin daha yaxşı şişməsi için. Daha sonra isə 2 xörək qaşığı su əlavə edəcəm. İlıq su. Sulu vanildən istifadə edirəm. Yoxdursa, təbii ki, quru vanildən, şəkərli vanildən də istifadə etmək olar. Və 1 ədəd kabartma tozu. Əvvəlcə şeker tozu və yumurtanı ikisini birlikdə mikserin gürxodunda karıştırıram. Şeker tozu tamamıyla eriyip, yumurtalar demeli tamamıyla kabarır. Ağırana kadar karıştırmak lazımdır. Biskvitler hazırladığım zaman yumurta ve şeker tozunu birbaşa mikserin en yüksek xodunda karıştırıram. Böyle olan halde yumurtalar hem tez köpür, tez kabarır ve daha yaxşı katlaşır. Yumurta ve şeker tozu katlaştıktan sonra ise üzerine 2 xörək qaşığı ilıq su əlavə edirəm. Suyu əlavə etmeye de bilirsiniz, yani çok vacib değil, ancak yumurta qoxusunu götürmek için ve xəmri bir kadar durultmak için əlavə edirəm. Daha sonra ise sulu vanil tökürəm. Sulu vanildən daha çok istifadə edirəm, çünkü çok keyfiyyətlidir, həqiqətən də həm sərf edir istifadə etmək. Biskvitin həm dadı, həm də qoxusu çok güzel olur. Daha sonra ise un əlavə edirəm. Unu gördüğünüz gibi əvvəlcə stekanın yarısını töktüm ve üzerine kabartma tozunu əlavə edib əleydən keçirdirəm ve spatula olan köməkliyi ilə karıştırıram. Unu xəmirin içerisine 3-4 dəfəyə hissə-hissə əlavə edərək karıştırmak lazımdır ki, içerisinde un düğünleri kalmasın. Biskvitin yaxşı kabarması için ilk növbədə yumurta ve şeker tozunun birlikdə yaxşı qabarması, yəni çırptığınız zaman tez qatlaşması, yaxşı köpüklənməsi çox önəmlidir. Bunun için de mikserin gücündən də çox şey asılıdır. Eğer mikseriniz güclüdürsə, yumurta ve şeker tozu daha tez qatlaşacaq. İkinci növbədə isə unun ve şeker tozunun miqdarından çox şey asılıdır. Eğer unun miqdarı şeker tozundan az olarsa, o zaman da biskvitiniz şişməyəcək. Ona göre de her zaman unun miqdarını şeker tozundan 1 xörək qaşığı çox götürün ve əla növ undan istifadə etməyinizi məsləhət görürəm. Üçüncü növbədə isə bişirəcəyiniz sobanın istilik temperaturundan da çox şey asılıdır. Eğer sobanız çok yüksek temperaturda qızırsa, o zaman xodunu bir qədər az qoymalısınız. Çok az temperaturda qızırsa, o zaman da xodunu bir qədər yüksek temperaturda qoymaq lazımdır. Hal-hazırda mən bu biskviti 150-180 dərəcə arası bişirirəm. Çünki mənim sobamın istilik dərəcəsi çok yüksəkdir, çok tez qızdığına görə bu dərəcədə bişirirəm. Biskvitin xəmiri artıq hazırdır. Gördüyünüz kimi eyni istiqamətdə asta-asta qarışdıraraq həll etdim. Bu reseptdən diametri 38 cm olan dairəvi sobanın ən böyük qabında və diametri 30-28 cm-lik olan kvadrat qabda bişirə bilərsiniz. İndi isə bişirəcəyim soba listinə əvvəlcə duru yağlı yaxşıca yağlayıram və içərisinə yapışmaması üçün bir ədəd salfetka sərirəm. Xəmri soba listinə əlavə etdikdən sonra isə hər bir tərəfinə bərabər gələcək şəkildə yayıram. Ve içerisinde hava kabarcıkları kalmasın, biçdiyi zaman bir taraf alçaq hündür olmasın diye kabı elimle gördüğünüz şekilde yaxşı-yaxşı silkeleyirəm ve dəzgahın üzerine de bir-iki defa çırpıram, daha sonra izi pişmeye koyuram. Biskviti sobanın alt gözünde pişirirəm ve pişirdiğim zaman da bir neçə defa fırladıram ki, her bir tarafı yaxşı pişsin. Daha sonra ise tamamıyla pişdiyini çöpün köməkliyle yoxluyuram. Gördüğünüz şekilde çöpün üzeri eğer qupquru çıxırsa, heç bir xəmir yoxdursa, demeli biskvitiniz hazırdır. Biskviti sobadan çıxartdığım anda ise dəzgahın üzerine gördüğünüz şekilde bir qədər hündürdən atıram. Belə olan halda da biskvitin şişi yatmır ve çəp bir şekilde, yəni alt hissəsinə hava gələcək bir şekilde biskviti tamamıyla soyduram. Soyduqdan sonra ise qabdan çıxardıram. Qabın kənarlarından da gördüğünüz kimi biskvitin şişi yatmayıb, olduğu kimi qalıb. Biskvitimiz artık hazırdır. Gördüğünüz kimi çok yumuşak, çövrə bir biskvit alındı. Əvvəlcədən hazırlayan herkese nuş olsun deyirəm. Eğer videomu beğendinizsə, əməyə sayıq olarak kanalıma abunə olmağı unutmayın. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.